Məsələn, axşamüstü yatmadan əvvəl yemək yeyib oruz tutmağa niyyət yəni edib, gələn günə qədər də səhər olmayana qədər yəni yemək olarmı ümumiyyətlə? Niyyətlə belə deyək ki, e, iftar etdikdən sonra ə elə düşünürlər ki, bəzən elə səhərə qədər yemək ə, davamlı yeyə bilərlər. Yeni Bu çox yor, yanlışdır. Elərim, çox təəssüflər olsun ki, elərim, bəli, belədir. Bu tamamilə yanlışdır. Mütləq şəkildə gündəlik ə, normalda nə qədər qida qəbul edirdilərsə, o qədər qidanı qəbul edib artıq ə, bir ara verməlidilər ki, ə, çünki fərqli çeşiddə qida qəbulu düzgün şəkildə həzm olmaya bilər və həzm olmadığı üçün növbəti gün orqanizm yükləndiyinə görə yorğun, baş ağrısı və ya ağırlıq bəzən də olur ki, həyat enerjisinin sönməsi ilə nəticələnir. Bu insanlarda e, qidaları düzgün qəbul etməmək. Ona görə mütləq qidanı ara vermək lazımdır. Bəzən olur ki, insanlar ümumiyyətlə e, çox qidanı qəbul edir, səhərdə artıq oyanmadan. Bəli, e, bir də bir uzunmüddətli digər günün orucunu tuturlar. Mütləq şəkildə sağlamlıq üçün səhərdə oyanmaq lazımdır. Amma bu demək deyil ki, səhərdə oyunu oyanıb çox qida qəbul etməlidir. Yəni birinci növbədə əgər dediyiniz kimi iftarda daha çox qida qəbul edibsə, səhərdə qida qəbul etməyə bilər, amma mütləq ən azı 1-2 stəkan suyu içməlidir. içməlidir. Və bir çox insanlar var ki, çalışan insanlar, oxuyan insanlar var ki, bunlar gündəlik enerjili ola bilməsi üçün, uzun müddət toxluq hiss etməsi üçün Yaxşı olar ki, səhərdə də oyananda bir yumurtanı qəbul etsələr, bir dilim pendir, yəni yüngül. Yaxşı olar ki, ağır ıı, karbohidratlardan, şəkərli qidalardan, unlu məmulatlardan istifadə etməsinlər. Və eyni zamanda da gün ərzində susuzluqdan əziyyət çəkməmələri üçün həddindən artıq şirin, buzlu, turş və yağlı, qızarmış qidalardan ümumiyyətlə həm iftarda, həm səhərdə uzaq durmalıdırlar ki, bunlar da ən önəmli məsələlərdən biridir. Və gün ərzində enerjili olmaları üçün Səhər zamanı az bir miqdarda çərəzlərdən, qozdan, badamdan da istifadə edə bilərlər ki, və eyni zamanda xurma, ərik qurusudur ki, bunlar da onun gün ərzində həm enerji olmasına, həm də orqanizmin uzun müddət ac qaldığı üçün vitamin və mineral balansının itməməsinə gətirib çıxardacaq ki, bu da çox önəmli məqamlardan biridir. Amma su Mütləq şəkildə qəbul olunmalıdır bu iftardan səhərə qədər olan vaxtda ən azı 7-8 stəkan suyun qəbulu vacibdir. Su dedikdə biz sadəcə suyu nəzərdə tuturuq. Bu miqdarda və qidalarla birlikdə qəbul olunan tərəvəzlər var ki, tərəvəzlərin tərkibindəki maye də orqanizmin maye balansını təmin edən mayelənin sırasındadır. Məh. Amma yeməklə birlikdə və ya sonra qəbul olunan qazlı, rəngli, şəkərli içkilər, çay, kofe bu kimi e, içkilər həmin suyun yerini vermir. Ona görə mütləq su düzgün miqdarda alınmalıdır ki, tutulan oruçlar da orqanizmə həm sağlamlıq baxımından fayda versin, həm də insanların gün ərzində e, müəyyən baş ağrılarına, mədə ağrılarına əziyyət çəkməməsinə səbəb olacaq. Təşəkkür edirəm.